Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Aznews televiziyasının efirində bu saata olan xəbər buraxılışı ilə studiyada Aksana Cəfərovada öncə anonsları təqdim edirik. İranda irşad polisi və vətəndaş qarşı durmasının ayrıntılarını ENT xəbərdən biləcəksiniz. Laçında quru qoşunlarının təlimi başlayıb. İsrail İranın atom təsisatlarına ehtimal olunan hücumla bağlı nizami gücünü təkmilləşdirir. İndi isə daha ətraflı. Son günlər İranda irşad polisinin bir xanımı xüsusi amansızlıq və vəhşiliklə həbs edərək zorla maşına mindirməsi ilə bağlı yayılan video ətrafında müzakirələr gündəmə çevrilib. İranlı ictimai şəbəkə istifadəçiləri buna görə başlarına gələn olayları danışıblar. Bir xanım istifadəçi hələ mədrəsədə təhsil alarkən dostu və iki nəfər oğlanla yolda getdikləri üçün əxlaq polisi tərəfindən tutularaq polis idarəsinə aparıldığını, orada nalayıq sözlərlə təhqir edildiyini və fiziki zorakılığa uğradığını deyib. Onun sözlərinə görə, sırf yol getdikləri üçün 4 mədrəsə şagirdinin hər birinə cinayət pərvəndəsi açılıb. Valideynlərinin iştirakı ilə keçirilən məhkəmədə qızlara oğlanlarla gizli şəkildə bir yerdə yaşayırdız kimi suallar verilib. Ərdəbil əyalətinin quzeyində Xoruzlu bölgəsinin kəndlərində boru suyunun olmaması və yeraltı su ehtiyatlarının quruması bu bölgənin kəndlilərini və köçərilərini ciddi çətinliklərlə üzləşdirib. Xoruzlu mahalı Ərdəbil əyalətinin quzeyində yerləşən Biləsuvar şəhərinin bölgələrindən biridir və 120-yədək kəndi əhatə edir ki, onların da hamısı istisnasız olaraq ciddi su və yol müşkülündən əziyyət çəkirlər. Xoruzlu mahalı Muğan bölgəsində yerləşsə də əkin sahələri yağış və su olmadıqda quruyur və heyvandarlıq da qismən yetərli su təchizatının olmaması üzündən böyük çətinliklərlə üzləşir. 1398-ci ildə bölgənin məsul şəxsləri Xoruzlu mahalının kəndlərinə su boruları çəkiləcəyinə söz versələr də, üstündən 12 il sonra su çəkilməsindən heç bir xəbər yoxdur. Quru qoşunlarının 2021-ci ilin hazırlıq planına uyğun olaraq oktyabrın 19-undan Laçında tim qərargah təlimi başlayıb. Bu barədə Müdafiə Vəzirliyindən məlumat verilib. Təlim irtibatat vasitələrinin geniş tətbiqi ilə ərazi, nəqşə və ərazinin maketi üzərində icra olunur. Tim qərargah təlimində müasir idarə etmə üsullarının icra edilməsi ilə quru qoşunlarının başqa qoşun növləri ilə qarşılıqlı ilgidə fəaliyyəti yoxlanılır. İsrail 12 kanalı xəbər verir ki, İsrail İranın atom təsisatlarına ehtimal olunan hücumla bağlı nizami gücünün təkmilləşdirilməsi üçün 1 milyard yarım dollarlıq büdcə ayırıb. Məlumata görə bu büdcə daha çox nizami təyyarələr, qırıcılar, təhbatlar və özəl silahların gücləndirilməsi üçün nəzərdə tutulub. Məlumatda qeyd olunur ki, hazırki büdcədən əlavə bu ilin maliyyə büdcəsindən 931 milyon dollar, gələn ilin büdcəsindən isə 621 milyon dollar da bu məqsədlə ayrılacaq. Ha belə, İsrail 12 kanalının məlumatına görə, nəzərdə tutulan büdcənin qismi ilə İranın atom təsisatlarından məlumat əldə etmək üçün mahvarə də hazırlana bilər. Xatırladaq ki, bir neçə gün öncə Amerika İranın yeraltı atom təsisatlarını dağıtma gücünə sahib 2268 kilogram ağırlığında bomba hazırladığı barədə məlumat yayıb. Ha belə, atom anlaşmasında qalan başqa ölkələrlə danışıqların uzanmasından istifadə edən İran bunu fürsətə çevirərək günü-gündən atom proqramını inkişaf etdirir və uraniumun tərkibini gücləndirir. Mütəxəssislərin fikrincə, İran atom əldə etmək istəsə, bunu artıq bir neçə ay ərzində edə bilər. Belə olan halda, atom anlaşmasının ciddi bir fayda verməyəcəyi anlaşılandı. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Azərbaycanın müstəqilliyinin bərpası günü ilə bağlı paylaşım edib. Paylaşımda deyilir: Aydınlığı aydınlığımız, sevinci sevincimiz, azadlığı azadlığımız, taleyi taleyimiz, kədəri kədərimiz Can Azərbaycanın 18 oktyabr müstəqillik gününü səmimi qəlbdən təbrik edirəm. Qeyd edək ki, həmin münasibətlə Güney Azərbaycanın paytaxtı Təbrizdə də Şimali Azərbaycan Cümhuriyyətinin müqəddəs bayrağı rəngində şirniyyat paylaşılıb. Son illərdəki artan mali fəsad və neft sənətinə qarşı uygulanan təhrimlər Tehran hakimiyyətinin maddi qaynaqlarını ciddi mənada azaldıb. Ölkə iqtisadiyyatının durumu və daha ətraflı sujetdə.
Siyasi gücü dəstəkləyən və ayaqda tutan əsas faktorlardan biri mali imkandır. Ölkələr sahib olduqları mali imkanlarına görə mənimsədikləri siyasətlərini həyata keçirə bilirlər. İran neft baxımından dünyanın zəngin ölkələrindən olduğu üçün öz siyasətlərini geniş bir şəkildə yürüdə bilir. Son illərdəki artan mali fəsad və neft sənətinə qarşı uygulanan təhrimlər Tehran hakimiyyətinin maddi qaynaqlarını ciddi mənada azaldıb. Hakimiyyət adi məmurların maaşını belə ödəməkdə çətinlik çəkir. Ancaq İranda heç bir şey şəffaf olmadığı kimi iqtisadiyyat da şəffaf deyil. Türk iqtisadının yarısından çoxu birbaşa Əli Xamneyə bağlı qurumların əlində olduğu üçün nəzarət edilmir. Yəni maliyyə dövriyyəsinə bilmək çətindir. Mahmud Əhmədinəjad İran İslam Cümhuriyyətinin ən maraqlı siyasətçilərindən biridir. Əhmədinəjad həm keçmişdə, həm də indi radikal sözləri söylüyor. Ha belə onun dönəmində İran tarixinin ən geniş mali fəsadları baş verdi. Ancaq Əhmədinəjad populisti söyləmiylə özünə bəlli bir sosial çevre yığmağa barışıbdır. Əhmədinəjadın prezident olduğu zaman kullandığı sözlərin biri də qaçaqçı qardaşlarıydı. İranın keçmiş prezidenti bu sözü sipah qüvvəsi üçün kullanmışdı. Bugün İran bazarında bir çox qaçaq malla rastlaşmaq olar. Ancaq qaçaq sadəcə bunlardan ibarət deyil. Çünki İran hakimiyyəti keçmişdən ən çox uyuşturucu maddələr qaçaqçılığıyla suçlanırdı. Qaçaqçı qardaşların bu işlərdə əli olmadığını düşünmək mümkün deyil. Çünki milyonlar dollar dəyərində bu ticaret kəsinliklə İran hakimiyyətinin əl altından həyata keçir. İran və Azərbaycan Cumhuriyyəti arasında yaşanan gərginlik günlərlə davam etdi. Ən son Azərbaycan Prezidenti maraqlı bir açıqlama verdi və sonra İran hakimiyyətinin səssiz soluğu kəsildi. İlham Əliyevin açıqlamasında İran 30 illik işğal dönəmində işğal altındakı torpaqları kullanarak Avropaya uyuşturucu maddələr qaçaq etdiyini söylədi. İlham Əliyev başqa Amerika ve Avropa Birliği'nin bir neçə araştırmasında İran'ın bu koridordan uyuşturucu maddeler kaçağı için istifade edildiği belli olmuştu. İran haftalarla Azerbaycan'a karşı farklı tehditler ileri sürdü. Ancak Azerbaycan'ın direnişini görünce geri oturmak zorunda kaldı. En sonda İlham Aliyev'in bu açıklamasında İran'dan hiçbir ses çıkmadı ve eksine İran daha yumuşak danışmağa başladı. Önümüzdeki süreçte Tehran hakimiyyeti Azerbaycan'a karşı daha sessiz kalıp geri oturmak zorunda kalacak. Ancak bütün bu olanların özellikle Güney Azerbaycan'da milletin oyanışında büyük rolu olup ve İran'ın korkudan meselelerden de biri elə budur. Değerli tamaşaçılar, bu saata təqdim edəcəyimiz haberler bunlardan ibarət idi. Bizi izləməyə devam edin. Sağ olun, sağlıqla kalın.